Bugün səhər saatlarında Nərmanov rayon Çaykovski 4 ünvanda intihar hadisəsi baş verib. Şahidlərin dediyinə görə, təxminən 40-45 yaşlarında olan qadın yeni tikilmiş çox mərtəbəli binanın 9-cu mərtəbəsinə çıxaraq blokun pəncərəsindən özünü atmaq istəyib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas edicilərini çağırılmış olduğu bildirilsə də, hadisədən təxminən 3 saat keçməyinə baxmayaraq əraziyə gələn olmayıb. Təxminən yarım saat blokun pəncərəsində dayanan qadın özünü ataraq intihar edib. Həmin ərazidə qadını tanıyan olmasa da, onun şübhəli girişi olan bloka necə daxil olduğu maraq doğurur. Qadın hansı səbəblərdən intihar etdiyi araşdırılır.